Deyəsəm gördüyüm bütün hər şey yuxular idi. Çox pis yuxular idi amma deyim sizə. Tak, ev niyə gündədir? Bəs bunun anası gələcək deyəcək mənim üstümə yıxacaq axı bu boyda şeyləri eləmişəm. A, yuxarıya getmə deyir. Yuxarıya getməyim. Bəbiş, səndən bizim işimiz yarımçıq qalıb. Ay, sən, wow. Bəyaz tavşanı takip et. Bəyaz tavşan. Yaxşı, bəyaz tavşan olsun. Aha, aşağı kat. Buna. Kimdir pıçıldayan qulağıma? Təcrübəli heç nə yoxdur. Xırdalanda liftlərin yarısı belədir. Öyrəşmiş. Mən çıxışa tərəf getmək istəyirəm. Mən düzgün yerə gedirəm. Ay sənin ananı. Qəşəy, xalqın evinə girib öz istədiyimiz kimi də oyun oynayırıq, hə? Bəbəyə yakalay, bəbəyi mən... Bəbiş! Bəbiş! Bax, balaca kvadrat ev. Aha. Bu indiki uşaqlar. Aha, indi əvvəl əlimizdən qaçırdısa, indi əyləncəli mahnı ilə qaçacaq əlimizdən. Əla. Nəsə musiqi parçasına oxşuyur. Sağla görüm. Piyano çal görüm. Kralın laylası. Di get. Amıq pək açarı verəsən mənə. Oo, heç xoşuma gəlmir bu hara gedir. Heç xoşuma gəlmir. Oy b***. Qəşək. Ay sənin pıs. Davay. Nə baxsan elə mənə kədərli kədərli. Getduq. Çıxışa doğru. Aha. Güc kapalı. Əla. Aha. Qəşək. Əla. 4-3 sonrası bilinmir. Hə? Okey. Sığortayı al. Aş görüm. Sığorta yoxdur burada. Sonra. Dayan. Bu sığorta. Aa. Bura bənövşəyi sığorta lazımdır. Bənövşəyi sığorta. Okey. Pişik gördüm. Wow. Oğraşa bax. Cındıra bax. Dayan. Biri 4'dü. Biri də 3'dü. O birisini də təxmin eləmək lazımdır. Gözlə görüm. 4-3-17. 4-3-17. Nə var burada? Aha, qəşək. Dis s***dan. Söz işləyir, lift, qəşək, getdik. Ay sənin ananı, ay sənin Ay gözlə çips alıb gəlirəm, çips alıb gəlirəm, sənə çips alıb gəlirəm. Bo, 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 bu qızda bu. Getdi, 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 deyir, qaçış yoxdur, hə, təpəsak. Qaç, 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 qaç. Mavi aypara, yaşıl aypara, yaşıl aypara, yaşıl aypara. Getdi, sarış bıcaq, sarış bıcaq, sarış bıcaq. Qaç, amıq. Qaç, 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 bo. Bağla, bağla. Ay, huh, qurtuldum deyəsən bu amıxın əlindən. Neçənci mərtəbədəyəm? Sən məni mazgimlə bayaqdan çox oynayırsan. Sən mənim mazgimlə bayaqdan çox oynayırsan. Sağ olun. Sö. Aha, fırt elədə çıxdı. Haradasan, al. Biberon. Poxlu götünü sürtmə divana. Nə oldu, yenə biberon? Yencənəc yemədim mamıq. Al. Bay sənin ananı. Tak, nəsə yaxşı getmir burada. Cındırsa nəsən? Nəsə mən xoşuma gəlmədi. Uşaq bayaqdan mən doluyub. Aha, ürək açarı, yaxşı. Balada cındıra bax, bayaqdan yicdirən vaxtı geri çəkir. Bu indiki uşaqların indiki oyuncaqlar. Aha, qəşək, əla. Ay, sənin ağ... Bebeyi yatağa götür, yaxşı. Gedək, gedək yataq. Oy, amıq sənin... Otağın belə idi ki,
Öpürəm, minnətdaram, çox sağ olun. Deyəsən bizə çıxışa icazə verdilər. Hə, məzələnsən sən məndən yenə, hə? Oy, sən pula! Olmadı, cındır yenə vaxt geri çəkdi. Ha, indi televizor. Oy. Oy, oy! Ya, baxmıram, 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 baxmıram. Hə, ok. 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 Qırıl buradan. Və təpdi. Ay sən. Bu. Bax televizor baxmaqdan belə olur axırı. Aya. Yenə zaman. Oy. Əla həzrətləri, çox-çox üzr istəyirəm. İstəyirsiniz sizə bu dəqiqə kravatınızı apara bilərəm. Ay, yaxşı da, yaxşı. Pıçıldamayın qulağımın dibinə. Oy, bilə. Oy, sənin. Sadə demişəm, mutika çox baxma yatar qarına. Ooo, ailəm dəydi bir-birinə. Digirəl buradan. Şo, sağ ol. O qədəm sadə, problemsiz. Uşağı prosta məhv edirsən, problem də yox olur. Aha, çıxış buradaymış, bu qədəm asan. Ay, sənin ağzını, üzünü, gözünü öpüm. Aha, ay, yox! Aha, getmə. Canın çox, getməyəcəm, yaxşı. Ox, sənin mən ananı... Aparım kinoya qaytarmayım. Aha, yaxşı. Yenə qaşda tutdu oynayırıq. Yaxşı. Ooo! Qaşda tutdu oynayırıq. Ooo, bu yaxşı olmadı. Yaxşı olmadı bu. Dəmin bu tərəfə deyir. Yaxşı. Nə, amıq. Sənin, sən mən qatarına. Yax, yax. Yəmiyəsən. Ay da, ay nə qədəm qaçsam yenə də gəlib bu poxun əlinə düşürəm da. Nədir bu belə? Qara pişik gördüm, mən pişiklə oynamaq istəyirəm. O, pişiyə baxın. Piş, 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 piş. Piş, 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 piş. Ay, Allah, nə qəşə piş-pişdi, buna bax. Sən nə qəşə piş-pişdən belə? Hoppa. Mən də elə eləyə bilərəm. Olmazmış. Ay, sənin ananı, sənin əl işində hə bu.